Hello everyone, herkese salamlar. Yeni 5. sınıf İngiliz dili dersliğinin növbəti dersini keçirik. Unit 3, Lesson D, 3. bölmə, 4. ders. Dersimizin adı Favorite Seasons, sevimli fəsillərdir. Season, fəsil deməkdir. Və gəlin ilk öncə fəsillərlə tanış olaq. Spring, yaz, summer, yay, autumn, payız, winter, qış deməkdir. Birinci tapşırığa baxırıq. Match the pictures to the seasons. Şəkilləri fəsillərlə birləşdirin. Baxırıq. Summer, yay. Hansı şəklə uyğun gəlir? Üçüncü şəklə uyğun gəlir. Ona görə 3 yazırıq. Spring, yaz deməkdir. İkinci şəklə uyğun gəlir. Ona görə 2 yazırıq. Winter, qış, birinci şəklə uyğun gəlir, bir yazırıq. Autumn, payız deməkdir və dördüncü şəklə uyğun gəlir. İkinci tapşırığa baxırıq. Listen to the children and put the pictures in the right order. Uşaqları dinləyin və şəkilləri düzgün ardıcıllıqla yerləşdirin. İlk olaraq gəlin dinləmə mətnimizi dinləyək, sonra isə davam edək. Track 23. I love this season. Trees grow new green leaves in this season. There are colorful flowers everywhere. This season is beautiful. I love making a snowman. I also enjoy playing snowball fight with my friends. It is usually sunny in this season. I love going to the beach with my family. We swim in the sea and play in the sand. We have a good time together. This is my favorite season. I like rainy weather and it often rains in this season. Also, leaves become yellow, red and orange. These are my favorite colors. İndi isə gəlin dinlədiyimiz mətni oxuyaq və tərcümə edək. Yahya, I love this season. Mən bu fəsli sevirəm. Trees grow new green leaves in this season. Bu fəsildə ağaçlar yeni yaşıl yarpaqlarını açırlar. There are colorful flowers everywhere. Hər yanda rəngbərəng güllər var. Which season is it? Bu hansı fəsildir? It's spring. Bu yaz fəslidir və C variantındakı şəkil uyğun gəlir. Ona görə bura C yazırıq. Murad, this season is beautiful. Bu fəsil gözəldir. I love making snowmen. Mən qardan adam düzətməyi sevirəm. I also enjoy playing snowball fight with my friends. Mən həmçinin dostlarımla qar topu oynamaqdan həzz alıram. Which season is it? Bu hansı fəsildir? It's winter. Bu qışdır. Ona görə D hərfini bura yazırıq. Leyla, it's usually sunny in this season. Bu fəsildə adətən hava günəşlidir. I love going to the beach with my family. Mən ailəmlə birlikdə çimərliyə getməyi sevirəm. We swim in the sea and play in the sand. Biz dənizdə üzürük və qumda oynayırıq. We have a good time together. Biz birlikdə yaxşı vaxt keçiririk. Which season is it? Bu hansı fəsildir? It's summer. Bu yay fəslidir və B variantındakı şəkil uyğun gəlir ona görə B yazırıq bura. Şəms, this is my favorite season. Bu mənim sevimli fəslimdir. I like rainy weather and it often rains in this season. Mən yağışlı havanı xoşlayıram və bu fəsildə tez-tez yağış yağır. Also, leaves become yellow, red and orange. Və həmçinin yarpaqlar sarı, qırmızı və narıncı rəngə boyanırlar. These are my favorite colors. Bunlar mənim sevimli rənglərimdir. Which season is it? Bu hansı fəsildir? It's autumn. Bu payız fəslidir və ona görə də A variantındakı şəkli qeyd edirik. Və keçək növbəti səhifəmizə. Üçüncü tapşırımıza baxırıq. Listen to the children again and complete the sentences. Uşaqları yenidən dinləyin və cümlələri tamamlayın. Birinci cümləmizə baxırıq. Trees, ağaçlar deməkdir. New green leaves in this season. Bu fəsildə yeni yaşıl yarpaqlarını açırlar deyəcəyik. Burada
Ağaçlar yarpaqlayır deyərkən grow fiilinə istifadə olunur. Lakin grow özü ayrılıqda boy atmaq, büyümək, həmçinin yetişmək mənalarını verir. İkinci cümləmizə baxırıq. I also enjoy playing snowball with my friends. Mən həmçinin dostlarımla birlikdə qar topu oynamaqdan həzz alıram. Qar topu isə snowball fight, yəni qar topu döyüşü mənasını verir. Burada fight sözü işlənməlidir. Altına xətt çəkək ki, sizə daha yaxşı aydın olsun. Üçüncü cümləmizə baxırıq. I love going to the with my family. Mən ailəmlə birlikdə hara getməyi sevirəm? Əlbəttə ki, çimərliyə olacaq. To the beach. Dördüncü cümləmizə baxırıq. Leaves yellow, red and orange in this season. Yarpaqlar bu fəsildə sarı, qırmızı və narıncı neynirlər? Olurlar. Become fiilini burada işlədəcəyik. Burada bizə belə bir qeyd verilib. Leaf yarpaq deməkdir və yarpaq sözü cəmlənərkən, yəni es şəkilsi artırılarkən F hərfi V hərfinə çevrilir və olur leaves, yəni yarpaqlar. Dördüncü tapşırığa baxırıq. Match the descriptions to the pictures. Təsvirləri şəkillərlə uyğunlaşdırın. Birinci cümləmizə baxaq. Leaves change their colors. Yarpaqlar rənglərini dəyişirlər. Bu, əlbəttə ki, dördüncü şəklimizə uyğun gəlir, yəni payıza uyğun gəlir. Fruit grows on trees and plants. Ağaçlarda və bitkilərdə meyvələr yetişir. Bu isə üçüncü şəklimizə, yəni yay fəslinə uyğun gəlir. Trees have no leaves. Ağaçların yarpaqları yoxdur. Bu isə birinci şəklimizə, yəni qışa uyğun gəlir. Trees start to flower. Ağaçlar çiçəkləməyə başlayırlar. Bu isə ikinci şəklimizə, yəni yaz fəslinə uyğun gəlir. Beşinci tapşırığa baxırıq. Look at exercise 4 and complete the sentences. Tapşırıq 4-ə baxın və cümlələri tamamlayın. Birinci cümləmizə baxırıq. In spring, yazda nə olur? Yazda ağaçlar çiçəkləyir. Demək olacaq. In spring, trees start to flower. Ağaçlar çiçəkləyir. İkinci cümləmizə baxırıq. In summer, yayda nə olur? Yayda ağaçlarda və bitkilərdə meyvələr böyüyür. Necə yazacağıq? In summer, fruits grow on trees and plants. Üçüncüyə baxırıq. In autumn, payızda nə olur? Payızda isə yarpaqlar öz rənglərini dəyişirlər. Ona görə deyəcəyik. Leaves change their colors in autumn. Payızda yarpaqlar rənglərini dəyişirlər. Dördüncü cümləmizə baxırıq. In winter, qışda nə olur? Qışda ağaçlarda yarpaq olmur. Ona görə deyəcəyik. Trees have no leaves in winter. Yəni, qışda ağaçlarda yarpaqlar olmur. Altıncı tapşırığımıza baxırıq. Read the forum message and answer the questions. Forum mesajını oxuyun və suallara cavab verin. Gəlin ikinci oxuyaq. Burada bilmədiyimiz sözlər ola bilər. Onları qeyd etmişəm lüğətimizdə. From Celine, Celine'dən. My birthday is in autumn, but I don't like this season. Mənim doğum günüm payızdadır, lakin mən bu fəsli sevmirəm. It often rains in autumn. Payızda tez-tez yağış yağır. I hate rainy weather. Mən yağışlı havaya nifrət edirəm. In this season, leaves change their colors and I don't like it. Bu fəsildə yarpaqlar rənglərini dəyişirlər və mən bunu xoşlamıram. I love green leaves. Mən yaşıl yarpaqları sevirəm. Many children love winter because they love snow. Çox uşaqlar qışı sevirlər, çünki onlar qarı sevirlər. But I don't like it. Lakin mən onu sevmirəm. The weather is very cold in winter. Hava qışda çox soyuq olur. Spring is a good season. Yaz yaxşı fəsildir. I feel happy in spring because trees grow green leaves and birds sing their happy songs. Mən yazda özümü xoşbəxt hiss edirəm. Çünki ağaçlar öz yaşıl yarpaqlarını açırlar, quşlar öz xoşbəxt mahnılarını oxuyurlar.
But this is not my favorite season. Lakin bu mənim sevimli fəslim deyil. My favorite season is summer. Mənim sevimli fəslim yaydır. The weather is hot in this season and I go to the beach very often. Bu fəsildə hava isti olur və mən tez-tez çimənliyə gedirəm. I love swimming. Mən üzməyi sevirəm. Also, I love eating fruit. Və həmçinin mən meyvə yeməyi də sevirəm. I can find all my favorite fruit in this season. Mən bu fəsildə mənim bütün sevimli meyvələrimi tapa bilirəm. Birinci sualımıza baxaq. Which seasons doesn't Celine like? Celine hansı fəsilləri sevmir? Deyə bilərik. She doesn't like autumn and winter. O payızı və qışı sevmir. What makes her happy? Onu nə xoşbəxt edir? Deyə bilərik. Green leaves and bird songs make her happy. Yaşıl yarpaqlar və quşların mahnıları onu xoşbəxt edir. What is her favorite season? Onun sevimli fəsli hansıdır? Deyə bilərik, her favorite season is summer. Onun sevimli fəsli yaydır. When can she find her favorite fruit? O öz sevimli meyvələrini nə zaman tapa bilir? Cavab verə bilərik, she can find all her favorite fruit in summer. O öz sevimli meyvələrinin hamısını yayda tapa bilir. Keçək növbəti səhifəmizə. 7-ci tapşırığa baxırıq. Read Celine's message again and complete the sentences. Celine'in mesajını yenidən oxuyun və cümlələri tamamlayın. Why doesn't she like winter? Nə üçün o qışı sevmir? She doesn't like winter. O qışı sevmir. It's very cold in winter. Qışda çox soyuq olur. Demək burada nə olacaq? Because, çünki it's very cold in winter. Because, çünki deməkdir. İkinci cümləmizə baxırıq. Does she feel happy in spring? O yazda özünü nə üçün xoşbəxt hiss edir deyəcəyik. Demək nə üçün deyiriksə, why işlənəcək. She feels happy in spring. O yazda özünü xoşbəxt edir və ardını biz gətirəcəyik. Çünki, because trees grow green leaves. Çünki ağaçlar yaşıl yarpaqlarını açırlar. We use why to make questions in English. Biz ingilis dilində sual düzəltmək üçün why-dan istifadə edirik. Why means we want an explanation or a reason. Why o deməkdir ki, biz izahat və ya səbəb istəyirik. We use because to answer questions with why. Biz because-dan why-a cavab olaraq istifadə edirik. Bilirik ki, why niyə, nə üçün deməkdir? Because isə çünki deməkdir. Yəni, because çünki why-ın cavabıdır. Nə üçünün cavabıdır? 8-ci tapşırımıza baxırıq. Match the answers to the questions. Cavabları suallarla uyğunlaşdırın. Then listen and check your answers. Sonra dinləyin və cavablarınızı yoxlayın. Yaxşı olar ki, videonun bu yerində videonu dayandırasınız, özünüz uyğunlaşdırasınız, ondan sonra videonun dinləmə mətnini dinləyib cavablarınızı yoxlayasınız. Və gəlin cavablarımızı yoxlayaq. Track 24. 1. Why do you feel happy in winter? I feel happy because I love playing snowball fights. 2. Why don't you like swimming? I don't like it because I cannot do it. 3. Why do you like autumn? I like it because I love rainy weather. 4. Why do you like spring? I like it because I love flowers. 5. Why don't you like summer? I dislike it because I hate hot weather. 6. Why do you love playing chess? I love it because I am good at it. 9-cu tapşırığa baxırıq. Ask and answer the questions. Soruşun və suallara cavab verin. Bu isə tamamilə sizin verəcəyiniz cavablar olmalıdır. Məsələn, what's your favorite season? Sizin sevimli fəsliniz hansıdır? Why? Nə üçün? Deyə bilərik, my favorite season is summer. Mənim sevimli fəslim yay fəslidir. Because I like hot weather. Çünki mən isti havanı xoşlayıram. What's your favorite hobby? Sizin sevimli hobbiniz nədir?
Why, nə üçün? Deyə bilərik. Məsələn, my favorite hobby is reading storybooks. Mənim sevimli hobbim hekayə kitabları oxumaqdır. Because it's very interesting to read a book. Çünki kitab oxumaq çox maraqlıdır. Üçüncüyə baxırıq. What activities don't you enjoy doing? Siz hansı fəaliyyət növləri ilə məşğul olmaqdan həzz almırsınız? Why, nə üçün? Deyə bilərik, I don't enjoy swimming. Mən üzgüçlükdən həzz almıram. Because I'm not good at it. Çünki mən bu işdə yaxşı deyiləm. Dördüncü, what activity is boring for you? Hansı fəaliyyət növü sizin üçün can sıxıcıdır? Why, nə üçün? Doing puzzles is very boring for me. Puzzle düzətmək mənim üçün çox can sıxıcıdır. Because it takes a lot of time. Çünki o çox vaxt aparır. 10-cu tapşırığımıza baxırıq. Write a message to online forum. Online forumla mesaj yazın. Why do or don't you like this season? Siz bu fəsli nə üçün xoşlayırsınız və nə üçün xoşlamırsınız? Onu deyəcəksiniz və əsaslandırmalısınız. Əlbəttə ki, bu ifadələrdən istifadə etməlisiniz. Bunlar hansılardır? I love because. Mən sevirəm çünki. I don't like because. Mən sevmirəm çünki. I feel happy in because. Mən xoşbəxt hiss edirəm, çünki... Və gəlin bunlara aid bir misal çəkək. I love summer because it's hot in summer. Mən yayı sevirəm, çünki yay isti olur. I don't like winter because it's always cold in winter. Mən qışı sevmirəm, çünki qışda həmişə soyuq olur. I feel happy in autumn because I like rainy weather. Mən payızda özümü xoşbəxt hiss edirəm, çünki mən yağışlı havanı xoşlayıram. Və gələk bugün olan sonuncu tapşırığımıza Find grammar mistakes, qrammatik səhvləri tapın. Birinci cümləmizə baxırıq. Fruits grows in trees. Meyvələr ağaçda yetişir. Bu cümlənin səhvliyi ondan ibarətdir ki, meyvələr deyərkən mübtəda cəmdə olur, lakin burada xəbər üçün şəxsin təkindədir. Yəni, grown axırında S olmamalıdır. İkinci cümləmizə baxırıq. I don't like summer. Why it's hot in summer? Mən yayı xoşlamıram. Nə üçün yay istidir? Bu cümlədə səhv ondan ibarətdir ki, burada why yox, because olmalıydı. Because it's hot in summer. Çünki yayda isti olur. Üçüncüyə baxırıq. She does feel happy in autumn. O, payızda özünü xoşbəxt hiss edir demək istəsək, burada she does olmamalıdır. Olmalıdır, she feels happy in autumn. Və yaxud da, əgər does-ı qoymuşuqsa, onda not da qoymalıyıq ki, bu cümlə inkar cümlə olsun. Olacaq, she doesn't feel happy in autumn. Dördüncü cümləmiz, leaves are change their colors. Yarpaqlar öz rənglərini dəyişirlər. Burada isə, are lazımsızdır, çünki leaves change their colors olmalıdır. Yarpaqlar öz rənglərini dəyişirlər. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra paylaşmağı unutmayın. Goodbye!